Salam, əziz tələbələr. Hoş gördük hər birinizi. Mən Mingəçevir Dövlət Universitetinin Mexanika Kafedrasının müəllimi Sima Mahmudova. Bugün yerüstü nəqliyyat vasitələrinin mühəndisliyi ixtisasları üçün metrologiya standartlaşdırma və sertifikasiya fənninin növbəti mövzunu təqdim edirəm. Mövzumuz ölçmə və sınaq vasitələrinin metroloji attestasiyasıdır. Mövzumuz 3 planla özünü əks etdirir. Və bunlar haqqında qısa məlumat verməyə çalışacağım. Ümumiyyətlə, ölçmələrin vəhdətinin təmin edilməsinin ən əsas şərti ölçmə vasitələrinin qanunləşdirilmiş vahidlərlə dərəcələnməsidir. Ölçü vasitələrinin istehsalı və dövrəyə buraxılması zamanı bu şərt mütləq şəkildə riayət olunmalıdır. Bu məqsədlə, yeni işlənib hazırlanan, eləcə də istismarda olan ölçmə vasitələri dövlət sınağından keçirilir. Bu sınaqların aparılmasında əsas məqsəd ölçmə vasitələrinin əsas vəhdətini təmin etmək, sonra texniki səviyyə və keyfiyyətinə görə ən yaxşı yerli və xarici nümunələrə uyğunluğunu müəyyənləşdirməkdən ibarətdir. Dövlət sınağının məqsədlərini açıqlamaq istəyirəm sizə. Deməli, əsas məqsəd burada ondan ibarətdir ki, yəni, ölçmə vasitələrinin müasir texniki səviyyə uyğunluğunu müəyyən etmək, ölçmə vasitələrinin ölkədə istehsalının məqsədə uyğunluğunu, mümkünlüyünü və yaxud da ki, onların partiyalarla xaricdən gətirilməsi zərurətini müəyyən etmək, ölçmə vasitələrinin yoxlama metodlarının və vasitələrinin olması, eləcə də onların düzgün seçilməsinin müəyyən edilməsi, istehsal olunan və ya partiyalarla xaricdən gətirilən ölçmə vasitələrinin normativ texniki sənədlərdəki tələblərə uyğunluğunu müəyyən etməkdən ibarətdir. Dövlət sınağı sistemi tələblər, normalar, müddəalar və qaydalar kompleksindən ibarətdir. Bu sistem standartlaşdırmanın və metrologiyanın vəhdətinə əsaslanmışdır. Sınaqların təşkili və aparılması ölkə ərazisində Azərdövlət standart tərəfindən həyata keçirilir. Bu təşkilat sınağın aparılma qaydalarını və metodlarını təsdiq edir, eləcə də onların dövlət reyestrini aparır. Azərdövlət standart ölçmə vasitələrinin partiyalarla xaricdə gətirilməsinə və yaxud da ki, ölkədə tətbiq olunmasına razılıq verir və texniki tələblərə uyğun olmayan ölçmə vasitələrinin ölkədə dövrəyə buraxılmasının qarşısını alır, yəni onlara qadağan edir istifadəsini. Mürəkkəb sınaqların yüksək dəqiqlikli ölçmə vasitələrində aparılmasını dövlət metroloji xidmət orqanları yerinə yetirir. Sınaq üzrə dövlət komissiyasının tərkibinə isə müxtəlif nümayəndələr tətbiq edilə bilər, yəni cəlb edilə bilər. Bunlar sınaq proqramını təsdiq etmiş standartlaşdırma və metrologiya mərkəzlərinin nümayəndələri ola bilər. Ölçmə vasitələrinin seriyalı buraxılışını təşkil edəcək Azərdövlət standartının ərazi orqanları ola bilər. Sifarişçi və yaxud da ki, istehsalçı ola bilər. Eləcə də ölçmə vasitəsini işləyib hazırlayan təşkilatın nümayəndəsi ola bilər. Qəbul edilən deməli, məzmulatların, yəni məhsullar qəbul zamanının sınaqları aparan zaman deməli, ölçmə vasitəsinin texniki səviyyəsinin və təyinatın texniki tapşırığa uyğunluğu yoxlanılır əsası. Xaricdən partiyalarla gətirilən ölçmə vasitələrinin nümunələrinin qəbul sınağı zamanı onların istehsalçı firmanın sənədlərinə və yaxud da ki, beynəlxalq standartlara uyğunluğun dəqiqliyi təyin edilir, yəni uyğunluğu müəyyənləşdirilir, təyin edilir. Dövlət nəzarəti sınaqları seriyalı buraxılan və yaxud da partiyalarla xaricdən gətirilən ölçmə vasitələrinin nümunələri üzrə aparılır. Nəzarət sınaqları ölçmə vasitəsinin konstruksiyasına və yaxud da istehsal texnologiyasına təsir göstərən dəyişikliklər edilən zaman aparılır. Bu cür sınaqlar həmçinin dövrü olaraq 3 ildən bir ölkədə buraxılan və yaxud da ki, xaricdən gətirilən məmulatların, yəni ölçmə vasitələrinin necə deyərlər,
Ümumiyyə istismar tələblərinə uyğunluğunu yoxlamaq məqsədi ilə həyata keçirilir. Xaricdən gətirilən ölçmə vasitələri nəzarət sınağında onların firmanın sənədlərindəki tələblərə uyğunluğu yəni yoxlanılır. Bundan əlavə ölkədə seriyyəli buraxılan ölçmə vasitələrinin istehsalının istismarının metroj təminatı, onların haqq təsərrüfatının tələblərinə, eləcə də müasir texniki seviyyə uyğunluğu müəyyənləşdirilir. Metroloji attestasiya nədir? Metroloji attestasiya dedikdə ölçmə vasitələrinin metroloji xassəsini təyin etmək məqsədi ilə və metroloji orqanlar tərəfindən aparılan tədqiqat və onun nəticələrini göstərmə müvafiq sənədin verilməsi başa düşülür. Metroloji attestasiyanın ölçmə vasitələrinin yoxlanmasından fərqi ondadır ki, attestasiya zamanı ölçmə vasitələrinin xarakteristikalar verilir və onların yəni nümunəvi və yaxud da ki, işçi ölçmə vasitəsi kimi istifadə olunması haqqında mühakimə yürüdülür, yəni fikir yürüdülür. Yoxlama zamanı isə ölçmə vasitəsi kimi istifadə yoxlama zamanı deməli ölçmə vasitələrinin metroloji xarakteristikalarının normalara uyğun olub olmaması müəyyənləşdirilir. Hal-hazırda metroloji attestasiya dedikdə adətən nümunəvi və standartlaşdırılmayan ölçmə vasitələrinin, həmçinin standart nümunələrin tərkibinin və maddələrin, eləcə də onların materialların xassələrinin tərkibi tədqiqi başa düşülür. Biz metroloji etibarlıq və yaxud da ki, intervallar arası yoxlamalar nə deməkdir? Ölçmə vasitələrinin düzgün metroloji vəziyyətdə saxlanmasının əsas formalarından biri onun dövrü yoxlanmasıdır. Dövrü yoxlama xüsusi normativ texniki sənədlərdə verilmiş qaydalar əsasında həyata keçirilir. Dövrü yoxlama ölçmə vasitələrinin etibarlığını verilən tələblərə uyğunlaşdırılmalıdır əsasən. Yoxlamalar arası interval adlandırılan seçilmiş optimal vaxt intervalı vasitəsilə həyata keçirmək lazımdır. Metroloji imtinaların arasındakı deməli baş vermə sərhəd, yəni metroloji imtinalar arasındakı vaxt yoxlamanın hansı intervallar arasında yoxlanmasını müəyyən edir. Tutaq ki, hər hansı bir avadanlıq istismar prosesində onda baş verən imtinalar müəyyənləşdirilir, hesablanır və ona uyğun olaraq həmin avadanlığın növbəti yoxlama proseduru, yəni əməliyyat prosesi vaxtı müəyyənləşdirilir həmin vaxtlarda. Belə də götürəndə tez-tez aparılan yoxlamalar çox əmək sərf edir, maddiyyat tələb etdiyi kimi gec-gec yoxlamalar da, yəni ölçmə vasitələrinin gec-gec yoxlanması da böyük xətaların yaranmasına səbəb olur. Buna görə də yoxlamalar arası interval təyin edərkən ölçmə vasitəsinin metroloji sazlığının vəziyyətini müəyyənləşdirən metroloji xarakteristikalar seçilməlidir. Hal-hazırda yoxlamalar arası deməli intervalların təyin edilməsinin 3 əsas yolu müəyyənləşdirilmişdir. Bunlardan biri imtinaların statistikaları əsasında, bayaq dediyimiz kimi, ikinci iqtisadi meyar əsasında, üçüncü isə ölçmə vasitəsinin tam işlənməsi dövründə ilkin yoxlamalar arası intervalın sondakı dəyişikliyə sərbəst təyin edilməsidir. Yəni ilkin yoxlama prosesi, ilkin yəni yeni istehsaldan buraxılma zamanı olan iş prosesi, bir də müəyyən müddətdən sonra onun işləmə prosesi arasındakı tutuşdurmalar. Yoxlamalar arası intervallar müddətinin təyin edilməsinin konkret metodu, ölçmə vasitəsinin etibarlılığı və sabitliyi, yəni stabilliyi haqqında ilkin məlumatların olmasından asılıdır. Belə əziz tələbələr, bugünkü mövzumuz haqqında bu qədər. Sağ olun, təşəkkür edirəm. Sizə görə minnətdaram.